Real Televiziyasının Rusiya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Bugün Moskvada, Moskva şəhər məhkəməsində bloger və müxalifətçi Aleksey Navalny'nin məhkəmə işi keçirildi. Qeyd edim ki, Aleksey Navalny 17 yanvar Almanya'dan Rusiyaya dönərkən hava limanında saxlanıldı və saxlanmasına səbəb isə bundan əvvəl mühakim olunmuş Aleksey Navalny'nin şərti cəzanın şərtlərini pozması kimi göstərilir. Bugün isə məhkəmə prosesində həmin şərti cəzanın real cəza ilə əvəz olunması ilə bağlıdır. Və qeyd edim ki, yerli vaxtla saat 11:00-da başlayan məhkəmə prosesində 14:00-dan 16:00-a qədər fasilə elan edildi. İndi isə demək olar ki, məhkəmə tam bitib və hakimin qərarı gözlənilir və yerli kütləvi informasiya vasitələrində verdiyi məlumat əsasən qərar 20 yerli vaxtla Moskva vaxtı ilə 20:00-da məlum olacaq və qərarı bir sıra yöndə olacağını bildirirlər. Ya şərti cəza 3 il yarım olan şərti cəza saxlanılacaq, ya bu şərti cəza həqiqi cəza ilə əvəzlənəcək, ya da ki Aleksey Navalny ev dustağı olacaq. Bununla bağlı 20:00-a qədər 20:00-da məhkəmənin qərarı olacaq və bu qərarı da biz sizlərlə bölüşəcəyik və onu da xatırlatmaq istərdim ki, hazır gün ərzində Moskva şəhər məhkəməsi hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən əhatəyə alınmışdı və onu da xatırlatmaq istərdim ki, gün ərzində 11-ə yaxın jurnalistin saxlandığı bildirilir. Rusiya Jurnalistlər İttifaqından isə bildirilib ki, həmin jurnalistlər saxlandı və onların sənədləri yoxlandıqdan sonra onlar öz işlərinə döndülər. Bu gün isə Moskva şəhər məhkəməsi ətrafında Aleksey Navalny'nin tərəfdaşları o qədər də gözə nəzərət çarpmadı. Amma xatırlatmaq istərdim ki, məhz Rusiyada 23 yanvar və 30 yanvarda Aleksey Navalny'nin tərəfdaşları aksiya keçirmişdilər və bu aksiya Rusiyanın 110 şəhərində keçirilmişdi və aksiya Aleksey Navalny'nin tərəfdarlarının bildirdiyinə əsasən aksiyada 250 mindən çox insan iştirak etmişdi. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.